Çox vaxt pasiyentler gəlirlər, evde kimse xəstədirsə, bu ekzema ilə biraz aralı dururlar, elə bilirlər ki, bu keçicidir. Yox, bu keçici xəstəlik deyil, bu əsasən irsi genetik keçicidir. Amma insandan insana bilavasitə keçici bir xəstəlik deyil. Salam hörmətli izləyicilər, sizi Medical Media'nın studiyasından salamlayırıq. Sağlam dəri rubrikasında bugün biz ekzema xəstəliyi mövzusuna həsr eləmişik. Ekzema xəstəliyi gedişatından, əlamətlərindən və müasir müalicə üsullarının barəsində söhbət açacağıq. Studiyamızın qonağı həkim dermatovenyoroloq Aytən xanım Quliyeva. Aytən xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Mən də salamlayıram sizi və tamaşaçılarımızı. Bir də təşəkkürümü bildirmək istəyirdim çağırdığınız üçün. Çox sağ olun. Tamaşaçılar arasında, ümumiyyətlə insanlar arasında ekzema adlı xəstəlik ən tanınan dəri xəstəliyi demək olar ki, ən tanınan dəri xəstəliyidir. Ekzema nədir? Bəli, düz vurgulamışsınız ki, ekzema ən çox rast gələn ümumiyyətcə dəri xəstəliklərinin arasında hətta 20% təşkil edən bir xəstəlikdir. Ekzema xroniki, allergik, retizivləşən, yəni təkrarlanan bir xəstəlikdir. Bir də ki, hətta ekzema yunanca tərcümədə qaynayan deməkdir. Sanki dəri bir qaynayır, yəni elə bir proses müşahidə eləmək olur. Ekzemanın səbəbləri nədir? Ekzemanın səbəbləri çoxdur. Çünki bu xəstəlik ümumiyyətcə polietiloji xəstəlik kimi sayılır. Polietiloji nə deməkdir? Yəni bunun müxtəlif səbəbləri, bəli, amilləri var. Həm ekzogen, həm endogen. Bu saya bilərik ki, onların aralarından ekzogen faktorları. Xaricdən olan təsirlər. Bəli, xaricə olan o faktorlar, bioloji faktorlar ola bilər, bakteriyalar, göbələk, viruslar. Və daxili faktorlar, yəni bəli, daxildən. Kimyavi, bu ekzogen faktorlardan danışaq hələ. Kimyavi faktorlar ola bilər, mexaniki, fiziki, şuadı, isti, soyuq hava. Bunlar bir də ki, onların təsirləri. Bir də ki, endogen faktorlar. Endogen burada daha çox rol aparır, neyrogen, allergik, genetik. Bir də ki, endokrin sistemin pozulmuğu nəticəsində əmələ gələn xəstəlikdir. Bir də ki, qeyd eləmək istəyirdim ki, bu ümumiyyətcə ekzema xəstəliyi tək bir amilin nəticəsində əmələ gələn bir proses deyil. Bir neçə amilin birgə eyni vaxtda təsiri nəticəsində formalaşan bir inkişaf edən xəstəlikdir. Uşaqlarda ekzemanın xüsusiyyətləri, biz bilirik ki, uşaqların dərisi böyüklərin dərisindən fərqlənir. Burada da əlbəttə xəstəliyin gedişatı, o cümlədən ekzema xəstəliyinin gedişatından öz xüsusiyyətləri var. Bu barədə məlumat verərdiniz. Bəli, uşaqlarda çox vaxtı biz körpələrdə müşahidə edirik. Yəni, yeni doğulan uşaqlarda olur bu ekzema prosesi üzündə, yanaqlarında, boynunda, başında, qulaq arxası. Bax, bu yerlərdə daha çox rast gəlinir. Bir də ki, bu 2-3 yaşına qədər hardasa bu sürür. Bir 2-3 yaşından sonra biraz azalma olur. Genetik faktor burada çox böyük bir rol oynayır. Qida, alimentar faktor çox böyük rol oynayır. Uşaqlarda 6 aydan sonra əlavə qidalara ki keçirdirlər. Analar çox diqqətlə ona fikir verməlidirlər. Bəli. Çünki əlavələr olanda bəzən xoşduyurlar ki, evdə kim nə pişirdi, ondan yəni dadıdırsınlar, versinlər uşaqlara, amma olmaz. Yavaş-yavaş bir də ki, sıyıqlardan başlamaq lazımdır. Hətta belə deyərdim ki, bu sıyıqları inək südü ilə pişir, olmaz. Bir yaşa qədər suda ya da ki, keçi südündən, bəli, onlar da ana südünə daha yaxın olduğu üçün tərkibi əzizləyicilərimiz, keçi südü daha hipoallergen və daha uyğundur uşaq organizmində. Hətta allergen uşaqdırsa, yəni 2-3 yaşına qədər bəzən biz həkimlər tövsiyə edir ki, inək südündən biraz aralı dursunlar. Çünki çox ağır həzm olunan bir məhsuldur. Yaşlılarda ekzema. Belə bir termin var, yəni yaşlılarda ekzema deyəndə biz
çox vaxt varikoz ekzemasını nəzərə alırıq. Yəni yaşlılarda biraz adinamiya deyim, yəni pastozluq az var. Az hərəkətli, periferik qan dövranının artıq belə deyək müəyyən səbəblərdən azalır, bəli, damarlarda genişlənmə, trofik qan pozuntusu, damarlarda kinicüklər əmələ gəlir, bəli. Bunlar hamısı yavaş-yavaş görürsən ki, bu dəridə qızartı, hətta bənövşə rəngini alır. Bir də şiddətli qaşınma ilə müşahidə olunur. Bu yavaş-yavaş suluqçuqlar əmələ gəlir, böyüyür, əhatəsi daha çox alır. Bir də görürük ki, ekzemaya qədər gəlib çıxardır. Bir də ki, bu şiddətli qaşınma ilə gedir deyə bu xəstəlik. Ona görə bu yaşlılarda yuxusuzluğa da gətirib çıxardır. Bir zəncir var, bir proses kimi. Bəli, yuxusuzluq da həmən xəstəliyi... Mərkəz sinir sistemi ilə əlaqəli, bunlar hamısı bir-birinə əlaqəli bir proseslərdir. Ekzemanın əlamətləri hansılardır? Yəni, özündə hansı əlamətləri görüb, ekzema barəsində düşünüb həkimə müraciət etməlidir pasiyent? Yəni, hansı əlamətlər ekzemanın işarədir? Ekzema başlayanda çox agresiv başlayır. Birinci suluqcuqlarla, sudurcuqlar sulanan bir proses əmələ gəlir. Yəni, bu getdikcə qaşınma ilə bir yerdə müşahidə olunur. Bu getdikcə proses irəliyir, əhatəsi böyüyür və ikincili infeksiya da daxil ola bilər. İkincili infeksiya qoşulanda proses daha kəskinləşir. Bəzən xəstə elə vəziyyətdə gəlir ki, adi etmək lazımdır. Hə, bir də ki, göbələ invaziyası olanda, bu yaxınlarda mənim belə xəstəyim var idi ki, elə bir 2 il bundan qabaq mən onun ekzemasını malıcə eləyirdim. Bu yaxınlarda yaxınlaşdı, ayaq altı, baxdım 3-cü, 4-cü barmaqlar arasında, bir də əllərin içində ekzematizasiya var. Göbələ analizini göndərdik, orada ekzema çıxdı, göbələyə çıxdı. Bəli, bu dizgidratik ekzema gətirib çıxardı bu göbələ invaziyası. Sözsüz ki, birinci bunun ekzemasını sakitləşdirmək. Yəni, bir alergen faktoru olaraq göbələ xəstəliyi, belə deyək, dərinin mikozu, ikincili olaraq belə bir fəsad kimi sensibilizasiya edir və onu provokasiya edir. Bəli, onun da malicəsində, birinci göbələyə malicəsində biz başlamarıq. Olun malıdır ki, səbəbin aradan. Birinci ekzemanı sakitləşdirim, sonra 1-2-3 gündən sonra göbələyə malicəsində başlayalım. Ekzema keçici xəstəlikdir, yoluxucu xəstəlikdir. Ümumiyyətlə, insanlarda belə bir fikir formalaşır ki, dəridə nə varsa o təmas yolu ilə, kontakt yolu ilə birbaşa insandan insana keçə bilər. Ekzema yoluxucu xəstəlikdir mi? Yəni, qorxmasınlar. Çox vaxt pasiyyətlər gəlirlər, evdə kimsə xəstədirsə, bu ekzema ilə biraz aralı dururlar, elə bilər ki, bu keçicidir. Yox, bu keçici xəstəlik deyil, bu əsasən irsi genetik keçicidir, amma insandan insana bilavasitə keçici bir xəstəlik deyil. Ekzema xroniki xəstəlikdir. Bəli, çox təəssüf. Ekzemaya fəsillilik xastır. Əgər xastırsa, hansı mövsümdə daha çox şiddətlənir, daha çox müraciət edirlər pasiyentlər sizə? O da var, bəli. Elə bir ki, ekzema fəsillilik xastır. Yay aylarında biz az müşahidə edirik, daha çox qış aylarında. Sözsüz ki, yay aylarında da olur, amma ki, proses müqayisədə eləyəndə qış aylarında daha çox olur. Çünki dəri quruyur. Qış aylarında dəri quruyur, yay aylarında biraz nəmlənir dəri deyə. Ənəlsus da bu isidici cihazlardan istifadə olunur, o da havada quruyur, dəri də quruyur. Dəri də quruyur, o proseslər qış aylarında daha çox rast gəlinir sözsüz ki. Daha çox ekzema kişilərdə ya qadınlarda rast gəlir? Bu da maraqlı bir sualdır ki, sözsüz kişilərdə də ola bilər, qadınlarda da, amma ki, qadınlarda daha çox müraciət olunur. O da ki, bu daha çox qarmon disbalansından əlaqəli ola bilər, bir də ki, psixoemosional durumu ilə neyrogen xarakteri daşıyır, yəni onunla bağlı. Ekzema diaqnozunu nəyə əsasən qoyulur? Nəyə əsasən qoyursunuz? Bax, pasiyent gəlir, biraz aydınlıq gətirək izləyicilərimizə. Ekzema bir o qədər də diaqnozu qoymaq çətin deyil. Yəni, vizual olaraq, kliniki kartinanı görəndə, yəni, elə də çətin olmur.
Bir de ki genetik bir soru, anamnezini toplayanda, yani ailede olup mu bu, ya uşaklıkta mı geçirdik mi, yani bir alergik bir hastalıklar olup mu ya yok. Bunları toplayanda anamnezi daha rahat olur ki bilmek, bəli, bu çok güman ki egzemadır. Hansı analizler verilir egzema hastalığı diagnozuna şüphe varsa? Yani dəridən mi analiz verilir, yoxsa ümumi analizler? Çünkü bilirik ki, her bir muayenelerden esasları analiz verilmeli. Ama bazı dəri hastalıklarda bize buna ihtiyacı yoxdur. Zaruri değil. Yani gözlə, bu barədə gözlə kifayətlənirik. Burada məlumat verərdiniz. Çünki pasiyentlər də hər zaman biraz belə qənaət etmək istəyir. Əgər ehtiyac yoxdursa, zəruri deyilsə, bu barədə məlumat verərdiniz. Pasiyentlər bəzən xoşlayır, bəli, bu ümumiyyətcə eqzemada biz nəyi yoxluyuruq? Gözlə biz görürük ki, burada eqzemadır. Yəni bunu çox rahatçılıqla hər bir həkim, dermatoloq bu diaqnozu qoya bilər ki, bu eqzemadır. Amma ki biz ümumi qan analizi mütləq yoxlatmalıyıq ki, ümumi durumu bilmək üçün. Orqanizmin bir məlumatı. Bəli, nəcisin, CD-nin ümumi analizlərini, immunoglobulinləri yoxlamalıyıq. Bunların yəni müalicə üçün daha çox. Biokimyəvi analizlər. Biokimyəvi analizlər lazım olur. Bunlar daha çox müalicə üçün bizə lazımdır. Diaqnozu qoymaq üçün yox. Müalicə metodumuzu seçmək üçün daha lazım olur. Bir de alergik testleri vermek olar. Məsləhət alergik panel prik testler var ki daha yaxşı olardı. Eczemada yani məsləhət görürsün. Məsləhət görülür, bəli. Bu hamıya tətbiq olunur, yoxsa siz baxırsın individual yanaşma? İndividual yanaşma sözsüz ki. Eczema xəstəliyin hansı növləri var? Aha. Eczema, həqiqi eczema, rast gəlinir, sibariyə eczeması, mikrob egzeması, bu ikincili infeksiya daxil olanda peşə egzeması çox rast gəlinir. Bir de bayaq saladığım hansısa bir peşə sahibi təmasda olursa, ən qıcıqlandırıcı. Saç ustalarında olur bu, çox vaxtı manikür ustalarında bu problemlə rastlaşırlar. Ya da ki, yuyucu məhlullarına daha çox işlədən xanımlar var ki. Evdar xanımlar. Evdar, ya. Eczemanın müalicə üsulları. Deyərdik müasir yanaşma, amma klasik müalicə üsulları var əlbəttə. Bəli, o sözsüz ki, klasik müalicə burada antihistamin vazgeçilməzdir, mütləqdir. Desensibilizasiya məhlullarıdır, onlardan olmalıdır, istifadə olunmalıdır. Sedativ preparatlar. Yeni demək olar olmaz, yəni ki bu daha neçə vaxt bunu tətbiq edirik, plazma ferez də olunur, bir də azonoterapiya kimi eczemaya köməklik görsədir. Bəzən hipnoz da eləyirlər, biraz mərkəzi sinir sistemini sakitləşdirmək üçün. Bax, o tədbirlərlə də istifadə eləmək olar. Aydın xanım, eczema tam müalicə olunur mu? Eczema tam müalicə olmaq olmur, amma ki bunun demək remissiya dövrünü uzatmaq olur. Remissiya kroniki xəstəlikdir deyə. Yəni mümkün qədər kliniki əlamətləri belə deyək aradan qaldırmaq və uzun müddət onlar təkrarlanmasın. Bunun remissiya dövrünü uzatmaq olur. Bir var ki, bir aydan bir xəstələnir, bir var ki, bir ilə, iki ilə, üç ilə biz bunu uzada bilirik. Bir də ki, gələn proses hələ şiddətli olmur. O da bir müsbət bir müalicə kimi qiymətləndirmək olar. Eczemanın gedişatına yanaşı olan hansı xəstəliklər təsir edə bilər? Yanaşı gedən daxil orqanların hər hansı bir problemi, xəstəliyi, bu qaraciyər, ötkisə, mədə, bağırsaq sistemində, bəli, endokrin sistemi pozğunluğu, funksiyası pozğunluğu, şəkərli diabet, bəli, bunlar bilavasitə toxuna bilər. Və həmən yanaşı olan xəstəliklər, komorbid vəziyyətlər eczemanın müalicəsinin effektivliyinə necə təsir edir? Mütləq, mütləq. Ona görə bayaq mən qeyd elədim ki, biz ümumi analizlərin hamısını yoxlatmalıyıq ki, biz görə daxili orqanlarda bir problem var ya yoxsa, onlar birlikdə müalicə olunmalıdır ki, hansısa bir pozitiv bir nəticəyə gətirək. Yəni burada həkim dermatovenerolog mütləq şəkildə, əgər başqa bir problem varsa, yanaşı digər həmkar mütəxəssislə, gastroenteroloq lazım olsa, gastroenteroloq ya endokrinoloqla bərabər o pasienti müalicə etməlidir. Nevropatoloq lazım olsa,
o da qoşula bilər. Ekzemanın həm gedişatında, həm müalicəsində qidalanmanın rolu. Biz bilirik ki, dəri xəstəliyində qidalanma, ümumiyyətlə xəstəliklərdə qidalanmanın rolu var. Dəri xəstəliklərində də belə deyək, ən əlxüsus. Sizin tövsiyələriniz, yəni burada var mı bir bağlılıq və siz nə tövsiyə edirsiniz? Var, var. Qidalanma çox önəm vermək lazımdır ki, mədə bağırsaq düzgün işləməlidir. Yəni probiotiklərdən, prebiotiklərdən zəngin olmalıdır ki, bağırsaq immun sistemin cavabı deyil. Daxili boşluqlarda, daxili orqanlarda belə deyək, faydalı olan, bizim orqanizmə faydalı olan vitaminlər, mikroblar, faydalı olan biotinozu təşkil edən mikroblar, probiotik, yəni bir az aydınlıq gətirək ki, biz bilirik o terminləri, bizim izləyicilərimiz başa düşür ki, bizə faydalı. Daha aydın deyə bilərik, probiotiklər, qatıq, yoğurtda, yəni kefir, aha, bunlardadır. Bir də probiotiklərin yaşamağı üçün prebiotik lazımdır, belə deyərdim. Ondan öncəki? Onlardakı daha çox bu tərəvəzlərdə olur. Dombalan, soğan, sarımsaq kimi məhsullarda, bəli, bir də ki, rusca sparja deyilir, quşqonmaz deyilən bir, bax, onlarda da prebiotiklərlə zəngin bir Ekzematoz dəriyə xüsusi bir qulluq tələb olunmalıdır. Bəli. Nə kimi və hansı vasitələr istifadə oluna bilər? Yəni, bu vacib məqamda uşaq... Çox vacib məqamdır. Xüsusi, ümumiyyətcə, ekzemalıdır bir xəstə, özünə diqqətli yanaşmalıdır. Yəni, bu, biz kəskin fazanı götürürük. Bu, azaldı proses. Amma remissiyanı uzatmaq üçün bir xəstənin üzərinə çox böyük bir rol düşür. Yəni, bu düzgün kremlərdən istifadə eləməlidir. Gündəlik kremlər olmalıdır ki, emalyentlər, bir su lipid balansını dərinin lipid təmizləmək üçün. Mütləq, bu uzun müddətli, onda remissiya biz ala bilərik. Bir də ki, qidalanmağına, bunun insan özü həkimi olmalıdır, öz bədəni həkimi olmalıdır, bəli. Ekzema xəstəliyinin inkişafında sinir sisteminin rolu, mərkəzi sinir sisteminin rolu, bu barədə də məlumat verərdiniz tamaşaçılarımıza. Mərkəzi sinir sistemi, vegetativ sinir sisteminin rolu böyükdür. Bəli, vegetativ sinir sistemi bilirik ki, bütün daxili orqanların innervasiyasında, endokrin sisteminin innervasiyasında, toxumaların hamısında rolu var. Və hər hansı bir patologiya olanda sözsüz ki, bu funksiyasının pozulmasının nəticəsi gətirir. Mərkəzi sinir sistemi də həmçinin. Bu hamısı əsəb sinir sistemi, bəli. Nevroz əlamətləri varsa, sinir sistemi ləbil olanda, bəli, bunlar hamısı ekzemaya qədər gətirib çıxarda bilər. Ekzema xəstəliyin gedişatında və müalicəsində peşə faktorları, yəni neftçidirsə, zərərli maddə, kimyəçidirsə, zərərli maddələrlə təməsdə olursa və yaxud zərərli vərdişləri olan pasiyentlər, məsələn, alkohol içkiləri daha çox qəbul edir, tütün məmulatlarından istifadə olur. Bu cür zərərli vərdişlər deyək və yaxud zərərli faktorlarla təmasda olmağın rolu, yəni belə deyək ki, xəstəliyin həm gedişatında, yəni xəstəliyin formalaşmasında, inkişaf etməsində və xəstəliyin müalicəsində. Yəni biz buradan müalicə ediriksə, amma pasiyent işdə daimi bir, siz dediniz, saç ustasıdır, kontakta olursa və yaxud manikür ustasıdır, daimi bir vasitələrlə, kimyəvi vasitələrlə və yaxud qaynaq edici vasitələrlə, gel-laklarla və s. təmasda olursa, burada biraz pasiyent narazı olacaq ki, mən müalicə edirəm, doktor heç bir şey kömək edirəm. Burada bir aydınlıq. Bundan sözsüz ki, bundan biraz aralı durmalıdır. Bəzən niyyət deyirik ki, peşənizi dəyişin. Bəzən elə bir hallar da olur ki, yəni... Olur, belə də bir şeylər olur. Peşələri dəyişin. Başqa cür olmur, yəni ki, bu reaksiya verir ki, bu alergen bu bədən üçün sensibilizasiyası daha artıqsa, onda bu uzaqlaşmalıdır bundan. Bir də ki, dediyiniz spirtli içki, tütün, ümumiyyətcə, hamıya zərərlidir. Qaldı ki, bəli, bu ekzema xəstəliyinə sözsüz ki, zərər verəcək. Aytən xanım, çox illik təcrübənizə əsaslanaraq, izləyicilərimizə hansı tövsiyələrinizi vermək istərdiniz bir həkim dermatovenyroloq kimi? Bir həkim kimi... Demək istəyərdim ki, siz hər insan öz orqanizmin bir həkimi olmalıdır. Yəni,
İnternetlə indi bu sahədə hamı bağlıdır, baxır hansı bir xəstəliyə, baxırlar ki, nədir gedişatı, nədir, o çox yaxşı şeydir. Amma ki, müstəqil müalicə olmasın, yəni bunu buraxsınlar həkimlərin boynuna, qoy həkimlər müalicə eləsin. Bəzən qonşudan, anadan, atadan, yəni nəsə, kimsə nəsə dedi, məlhəmlərdən istifadə edirlər. Bilməyən bir pasiyentim var idi, uzun müddətdə steroid və bilmir onun topik steroidlərin uşaqda istifadə etdikcə gələndə mən açığı uşağın əlinə baxdım, çox dəhşətli vəziyyətə gəldim. Hətta mən bir oğlunun əlinə baxanda təəccübləndim, dedim, o birisi əlində qoysun. Baxanda o qədər fərq var idi. Mən o şəkili görmüşəm. Yerlə göy qədər fərq var idi. Bəli, mən o şəkili görmüşəm ona görə. Bu xəstəm eqzeması üzündə. Bəli. Bu da, baxın, səhlənkarlığın nəticəsində uşağın birinci o slaytda görsək, bax, bu vəziyyətdə gətirmişdilər uşağı. Yəni, bu vəziyyətə gətirib çıxardırlar. Gətirib çıxartmaq və nə bilim, yəni, balaca bir səpki oldusa, dərhal, yəni, belə bir vəziyyətə gətirib çıxartmaq. Bu vəziyyətdə idi, sözsüz ki, bu qaşınır, uşaq qaşıyır, ikincili infeksiyası alır. Bu, malicədən elə bir ki, sonra olan prosesdir, biraz ucu düzəldi, bu da ki, sonra. Amma görsünüz ki, yeri qızartı, gipirimiyə hələ yenə də qalır. Neçə yaşında uşaqdır? Bu, yaşı yox idi, haradasa 98-9 aylıq. Bu uşaq, ümumiyyətlə uşaqlar valideyn himayəsindədir, ona görə əziz valideynlər, əziz analar. Ona görə tövsiyə eləyərdim, daha diqqətli olsunlar, hər-hansı bir səhvki olanda həkimə müraciət eləsinlər. İnternetlə yenə dediyim kimi, baxsınlar, xəstəlik nədir, mütləq baxsınlar, gedişatı nədir, nədir, amma müalicəsini buraxsınlar həkimlərin boynuna. Aytən xanım, təşəkkür eləyirəm sizinlə söhbət etmək. Qısa olsa da çox xoş oldu və çox maraqlı məqama toxunduq, belə deyək, tez-tez rast gəlinən və pasiyentlər özü də bu adı yaxşı bilən, bəzən bütün xəstəliklərə deyilər, məndə yaqın ki, eqzemadır. Buna məlum... Eqzema ya da pulu dəmir. Ya da pulu dəmir. Məlumat verdiyiniz üçün, mövzunu işıqlandırmağa kömək etdiyiniz üçün sizə təşəkkür edirəm. Həm öz adımdan, həm Medical Media kanalı adından. Çox sağ olun, mən də təşəkkürümü bildirirəm sizə. Ümid edirik, təkrar görüşəcək. Bir də ki, çox sevindirici xaldır ki, bu ümumiyyətcə layihəniz daha çox marifləndirici bir xarakter daşıyır. Razıyam sizinlə. Təşəkkür edirəm bir daha bizim studiyamızın qonağı olduğunuz üçün. Əziz izləyicilər, bugünkü mövzumuz qısa şəkildə eqzemaya toxunduq. Eqzema barəsində qısa məlumat verdik, onun müalicəsi barəsində. Təkrar sizə xatırlatmaq istərəm ki, hər hansı bir problem olduğu halda, fərq etməz uşağınızda, özünüzdə, ailə üzvünüzün yaşlı bir ailə üzvlərinizdə mütləq şəkildə həkim dermatoloqa erkən vaxtında müraciət eləyin ki, həm diaqnozunu qoymaqda həkim çətinlik çəkməsin, həm müalicənizin effektivliyi artmış olsun və qısa müddətdə tez remissiyamı, əgər xroniki xəstəlikdir və yaxud tam sağalma ilə nəticələnsin. Fürsətdən istifadə edərək təkrar xatırlamaq istərdim. Medical Media internet televiziyasının canlı yayımlarını izləməyi unutmayın. Facebook, Instagram səhifəsindən, YouTube kanalından hər gün həftə içi Medical Media-nın verilişlərini izləyə bilərsiniz. Sağlam dəri rubrikasını da izləməyi unutmayın. Kanalımıza abunəçi olun. Bunun üçün sizə ayrıca təşəkkür edirik. Sizinlə görüşmək ümidi ilə sağ olun.